Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Deputatın İsveçrədə faciəvi şəkildə ölən oğlu Azərbaycana gətirilir. ASV-nin Avropadakı büroları bağlanılır. Daha bir gənc fəal 25 sutka həbs edildi. Daha bir müsavatçı həbs olundu. Yanvarın 23-də Xətai rayon məhkəməsi Müsavat Partiyasının fəalı Elvin Abdullayev inzibati xətalar məcəlləsinin 531.1-ci polisin qanuni tələbinə tabi olmamaq maddəsi ilə 25 sutka azadlıqdan məhrum edib. Müsavat Partiyasının mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəyli daha bir müsavatçının həbs olunduğu xəbərini yayıb. Onun sözlərinə görə, Elvin Abdullayev 19 yanvar mitingində iştirakinə görə həbs edilib. O, inzibati xətalar məcəlləsinin 535.1 polisin qanunu tələbinə tabi olmamaq maddəsi ilə 25 sutka azadlıqdan məhrum edilib. Elvin Abdullayev əvvəllər də həbs olunub. Həmin dövrdə o, AXÇP Gənclər Təşkilatının fəalı idi. Gənc fəal Cinayət Məcəlləsinin 234.4.3 külli miqdarda narkotik vasitələrin satış məqsədi ilə əldə edilməsi, saxlanılması maddəsi ilə ittiham edilərək Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 6 il müddətinə azadlıqdan məhrum edilmişdi. 2016-cı ildə Ali Məhkəmədə narkotik vasitələrin qanunsuz dövriyyəsi təqsirləndirilən AXÇP üzvü Elvin Abdullayevin kassasiya şikayətinə baxılıb. Qərar əsasən, Elvin Abdullayevin ittiham olunduğu 134.4.3-cü maddəsinin 234.1-ci maddəsinə tövsif edilib. Onun cəzası 6 ildən 2 il 6 aya endirilmişdi. O, 2017-ci il martında Prezident İlham Əliyevin əfv sərəncamı ilə azadlığa çıxmışdı. Elvin Abdullayev beynəlxalq təşkilatlar tərəfindən siyasi məhbus kimi tanınır. Alışanovun vəzifəsindən kənarlaşdırılması onun keçmiş komandasının da işinə son verdi. Demək olar ki, hər gün ASTV-də yeni təyinatlar olur. Bu dəfə kanalın sədr vəzifəsini icra edən Rövşən Məmmədov, Mədəniyyət kanalının müdür müavini Nadir Axundov işindən azad edib. Azərbaycan televiziya və radio verişləri qapalı səhmdar cəmiyyətində daha bir ciddi kadr islahatı baş verib. Kanalın sədr vəzifəsini icra edən Rövşən Məmmədov, Mədəniyyət kanalının müdür müavini Nadir Axundovu işdən azad edib. ASTV-nin yeni sədr əvəzi Nadir Axundovun yerinə tanınmış aparıcı Emir Şəhzadəni təyin edib. Xatırladaq ki, Nadir Axundov keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovla bacanaqdır. Məlumat üçün bildirək ki, Nadir Axundov ASTV-də əsasən söz sahiblərindən və toxunulmaz şəxslərdən biri olub. ASTV xarici ölkələrdə olan bürolarını da bağlamağa start verib. Böyük Britaniya və Yaponiya bürosunun bağlanması, Ukrayna və Şərqi Avropa üzrə təmsilçisinin isə geri çağırılaraq işdən azad edilməsi barədə qərar qəbul edib. Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətində sədr vəzifəsini icra edən Rövşən Məmmədov qurumda daxili iclas keçirib. İclasda ASTV-nin Böyük Britaniya və Yaponiya bürosunun bağlanması, Ukrayna və Şərqi Avropa üzrə təmsilçisinin isə geri çağırılaraq işdən azad edilməsi barədə qərar qəbul edilib. Bundan başqa, qapalı səhmdar cəmiyyətin daxili strukturunda da bir sıra şəxslərin vəzifəsindən azad edilməsi barədə qərar qəbul edilib. Qeyd olunan bürolardakı təmsilçilər təhvil təslimi üçün Bakıya çağırılıblar. Əldə olunan məlumata görə, aparılan bütün kadr islahatlarına səbəb onların fəaliyyətlərində yol verdikləri ciddi nöqsanlardır. Milli Məclisin deputatı iş adamı Əsabil Qasımovun dünəndən İsveçrədə qış turizm mərkəzində xizək sürərkən vəfat edən oğlu 29 yaşlı Elçin Qasımovun nəşinin Azərbaycana gətirilməsi istiqamətində işlər görülməyə başlayıb. Deputat Əsabil Qasımovun dünən İsveçrədə qış turizm mərkəzində xizək sürərkən vəfat edən oğlu 29 yaşlı Elçin Qasımovun nəşi Azərbaycana gətirilir. Millət vəkilinin oğlunun nəşinin Azərbaycana gətirilməsi üçün aidiyyatı qurumlarla iş aparılır. Artıq Əsabil Qasımovun böyük oğlu Talih Qasımov cənazənin gətirilməsi üçün İsveçrəyə yola düşüb. Bildirilir ki, Elçin Qasımov bir neçə gün əvvəl Avropa ölkələrinə səyahətə çıxıb və İsveçrədə Alp dağlarına xizək sürərkən bədbəxt hadisə ilə üzləşib.
O, atasının sahibi olduğu və baş ofisi Murtuza Muxtarov küçəsində yerləşən Karat Holdingdə şöbə müdür vəzifəsini icra edirmiş. Qeyd edək ki, Əsabil Qasımov 79 saylı İmişli seçki dairəsindən deputat seçilib. O, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvüdür. Yanvarın 23-də Avropa Komissiyası bəyan etdi ki, Avropa İttifaqının bəzi üzv dövlətlərinin imkanlı əcnəblərə pasport və viza verilməsi üzrə proqramları cinayətkar qruplara Avropa İttifaqı zonasına daxil olmağa kömək edə və pulların yuyulması korrupsiya və vergidən yayılma risklərini artıra bilər. Britaniyada mənşəyə məlum olmayan sərvətə orderlərin ilk dəfə 2018-ci ildə Azərbaycan Beynəlxalq Bankının sabiq rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva qarşı istifadə olunması göstərdi ki, o 2010-cu ildə Böyük Britaniyaya investor vizası ilə gəlib. Yanvarın 23-də isə Avropa Komissiyası bəyan etdi ki, Avropa İttifaqının bəzi üzv dövlətlərinin imkanlı əcnəblərə pasport və viza verməsi üzrə proqramları cinayətkar qruplara Avropa İttifaqının zonasına daxil olmağa kömək edə və pulların yuyulması, korrupsiya və vergidən yayılma risklərini artıra bilər. Bildirilir ki, 2014-cü ildə Böyük Britaniya həmin şəxslər barədə məlumatları yoxlamadan 1172 nəfərə investor vizası verib. Screening rejiminə keçəndən sonra bu göstərici 2015-ci ildə 192 nəfərə qədər azalıb. Xatırladaq ki, ötən il noyabrın 6-sında Zamirə Hacıyevanın Londonda həbs edilməsi barədə xəbər yayılmışdı. O, Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunmuşdu. Sonradan məhkəmənin qərarı ilə müəyyən ödəniş müqabilində zaminə buraxılıb. Qeyd edək ki, bu sərəncama əsasən Zamirə Hacıyeva VAR dövlətinin hansı mənbədən əldə etdiyini açıqlamalıdır. Venezuelada vəziyyət gərginləşməkdə davam edir. Artıq venezuelalılar ölkədə dövlət çevrişi etməyə nail olublar. Ölkə parlamentinin sədri, müxalifət lideri Juan Guaido özünü prezident vəzifələrinin icraçısı elan edib. Prezident Nicolas Maduro'ya qarşı etiraz aksiyalarında artıq 16 nəfər ölüb. Venezuelada prezident Nicolas Maduro'ya qarşı etiraz aksiyaları davam edir. Ölkənin cəngini alan etirazlarda artıq 16 nəfərin öldüyü bildirilir. Küçələrə çıxan minlərlə insan arasında yaralılar da var. Ötən gün aksiyalar zamanı 100-dən çox adam polis tərəfindən saxlanılıb. Saxlanıların ümumi sayı isə 160-dan artıqdır. Venezuelada yeni hökumətin əleyhinə aksiyalar bir neçə gündür ki, kütləvi xarakter alıb. Bəzi regionlarda aksiyalar polislə qarşı durmalarla yadda qalıb. Küçəyə çıxanlar arasında gənclər və uşaqlı ailələr üstünlük təşkil edir. Onların əsas şüarı isə Maduro getməlidir, demokratiya geri qayıtmalıdır. Venezuelaya azadlıq şüarları olub. Libertad! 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 Ölkə parlamentinin sədri, müxalifət lideri Juan Guaido özünü prezident vəzifələrinin icraçısı elan edib. Artıq ABŞ, Kanada, Argentina, Braziliya, Kolumbiya, Paraguay, Peru, Çili və s. ölkələr onu prezident vəzifələrinin icrası kimi tanıyıblar. Maduro isə baş verənləri ABŞ-ın əli ilə təşkil edilən dövlət çevrilişinə cəhd adlandırıb. Prezident ABŞ ilə bütün diplomatik əlaqələri kəsdiyini bəyan edib. Maduro, Amerikalı diplomatların 72 saat ərzində ölkəni tərk etmələrini istəyib. O bildirib ki, müddət başa çatdıqdan sonra ABŞ diplomatları ölkədən çıxarılacaq. Qazaxstan dövlətinin adı dəyişdirilə bilər. Qazaxstan dövlətinin adı Qazax Respublikasına dəyişdirilə bilər. Bu barədə ölkə parlamentinin üzvü Azad Perushayev açıqlamasında deyib, bir çox ölkələrdə dövlət həmin dövləti yaradan xalqın adı ilə adlanır. Buna görə, hökumətə ölkə adının Qazax Respublikasına dəyişdirilməsi üçün müraciət etmişik, deyə deputat bildirib. Perushayev bir çox deputat həmkarının da bu təklifə dəstək verdiklərini əlavə edib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.